Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba bildirib ki, artıq 1000-dən çox əcnəbi Ukrayna Beynəlxalq Müdafiə Legionuna qoşulmaq üçün Ukraynaya gəlib. Bakius Oxu Aza istinadən xəbər verir ki, o, bu barədə onlayn briefing zamanı danışıb. Artıq Ukrayna dünyanın 16 ölkəsindən xalqımızla ilə çiyin-çiyinə döyüşməyə hazır olan könüllülər gəlir. Onların ümumi sayı artıq 1000 nəfəri keçib, Kuleba vurğulayıb. Nazir əlavə edib ki, müvafiq sənədlərin qəbulu davam edir. Hadisə şəhərin Yeni Gəncə yaşayış masivində qeydə alınıb. Orada yaşayan nənə və nəvənin dəm qazından boğularaq öldüyü bildirilir. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Ölənlərin kimliyi dəqiqləşdirilir.